Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. İstilik sistemi kombidir. Ev yerləşir Zabrat Məhəmmədi yolunda, Zabrat dairəsinə yaxın məsafədədir. Ümumi olaraq qeyd etdiyim kimi, 3 sotda inşa olunub, sənəd torpağın kupçasıdır. Evə də kupça almaq olar, həyətə girişdə sol tərəfdə besedkası da var. Satış zamanı əşyalar evdə qalacaq, bütün ev kamera sistemi ilə təchiz olunub. Evin arxa hissəsində də həyət yanı sahəsi var. Və bura evin arxa hissəsi, bax sahəsi kimi nəzərdə tutulub. Daxil olduq evə, bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır, tavan hündürlüyü 3 onlu. Sağ tərəfdə qonaq otağı oturur. Girişdə sağ tərəfdə qonaq otağı yerləşir. 4-ün 7-yə inşa olunubdur qonaq otağı. Evin qiyməti 95 min manat, real alıcıya indirim mümkündür. Dəhlizdən sağda hamam və sanitar qovşaq. İkisi birlikdə, dəhlizin sonunda sağda bir yataq otağı. Solda ikinci otaq. Və burada üçüncü yataq otağı. Və girişdə dəhlizdən solda isə mətbəx yerləşir. Qeyd etdiyim kimi satış zamanı əşyalar evdə qalacaq. Sənəd torpağın kupçasıdır. Evə də kupça almaq olar. Qiymət 95 min manat. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat Məhəmmədi yolunda 3 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Sənəd torpağın kupçasıdır. Evə də kupça almaq olar. Satış zamanı əşyalar evdə qalacaq. Evdə də yaşayış olduğu üçün hər bir şəraiti var. Bütün ev kamera sistemi ilə təchiz olunub. Həyətə girişdə sol tərəfdə besedkası da var. Evin qiyməti 95 min manat. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.